Dostlar, bugün verişin adından gördüğünüz kimi tərtər qatillər hücuma keçib və ölkədə dərəbəylikdir. Ölkədə dərəbəylikdir, həm də necə dərəbəylikdir dostlar. Bize göre bizim prezidentimiz, bizim prezidentimiz gözü açıq şəxsiyyətdir. Mən evi onunla o kişini şəkildirəm, onu mən sevirəm, o kişini bəyənirəm. Hər birimizin evində. Bizi o saxlayıb o kişi. İlə prezidentimizə qurban olaq, xəbər yoxdur. O Somaliya, Azərbaycan, müsəlmanı oldu ona, buradan yardım elə. Amma bizim bu rayon işçiləri var. Bu rayon işçiləri bizi Somalidən püskünə salıb. Bu şəhətimizə, prezidentimizə çatdırın. Daşkəsənin qızıl ehtiyatı ilə zəngin, Çovdar kənd sakinləri prezident İlham Əliyevdən kömək istəyirlər. Paylaşın dostlar, bəyənin paylaşın. Baxın, qızıl üstündə oturan bir millət görün nə gündə yaşayır. Bunu bizə yaşadan Heydərizmdir, İlham Əliyev rejimidir. Hər biriniz bunun fərqində olmalısınız. Deyirlər ki, xarici şirkətlər onların yeganə gəlir yerləri olan torpaqlarını əllərindən alıb. Kəndə gələn iki su xəttindən birinin qarşısını kəsib, kənd yolunu dağıdıblar. Qızıl mədənə düşübdü. Torpağımızı zəbt eləyiblər. İkicə inəyim vardı, ona otlağını qohum, əqraba gəlib pişirdi, onu da əlimdən aldılar, bir qəpik pul vermirlər. Torpağımız əldən gəlir, sonra nə edib biz olanı? Burada bu kənddə təsərrüfat saxlamanın sonudur. Torpağımız var, geyloka düşüb. O torpağı da gəlib məcbur aldılar, 2000-dən torpağı olmurdu ki. Onu da tutdular əlimizdən aldılar, bir qəpik pulu nə edirlər, nə bu? Torpaqdan oradan pişirdi, ya onu əkirdik, onu da əlimizdən bizi geyloklar alıbdı. Daimi işlək yolumuz var. Deyir o yolu kəsir, sizə belədən yol açırıq. O yolda torpaq yolda iş gələsi yol deyil də. Qızıl mədəninə görə kəsiblər. İndi bütün bir əhalinin bir dənə bulağı qalıbdır. O da tam gəlmir, az gəlir. Cəmaat elə sabaha qədər suyan istifadə edirlər. Gecə deyir o vaxt o bulağın qabanı alam durur ki, su görsün. Qışlaqlar qırıq, indi gəlir. Şəraitimiz də bax budur. Çovdar kəndi qızıl, gümüşlə zəngin dağların əhatəsindədir. Burada qızıl da var, mis də çıxır, bax bu gördüyün dağlar var, ha, mis yatağıdır. Sakinlər deyirlər ki, başlarına bəla elə bu qızıl yataq olub. Bu qızılın istismarı ilə bağlı tikilən yeni qızıl zavoduna görə torpaqsız, susuz, yolsuz qalıblar. Günahı da xarici şirkətlərdə görürlər. Bir de onu deyirlər ki, burada zəni ingilislərdən, o şirkət işlədən. Çovdarlıların heç xəbərləri yoxdur ki, onların problemlərinə səbəb olan qızıl mədənindən ingilislər yox, elə pənah apardıqları prezidentin ailəsi gəlir götürəcək. Çovdar qızıl yatağı Azərbaycan hökuməti ilə 4 xarici şirkət arasında imzalanmış sazişə əsasən istismar olunur. Şirkətlərin hamısı offshore zonalarla bağlıdır və onlardan yalnız biri Böyük Britaniyada qeydiyyatdan keçib. Globex International onun da sənədlərindən məlum olur ki, təsisçiləri 3 Panama şirkətidir. Hansılarına ki, Azərbaycan prezidenti İlham Əliyevin qızları Leyla və Arzu və İsveçrəli biznesmen Olivier Mestalan sahib. Bəyənin və paylaşın dostlar. Paylaşın həm dünya bilsin, həm də bütün Azərbaycanlıları bilsin. Aşı, Azərbaycan hökuməti tanınmamış, bilinməmiş, küçədən tapılmış birindən kontrakt bağlayıblar. Parlamentin Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin sədri 2007-ci ildə sazişi təsdiq üçün parlamentə məhz o təqdim eləyib. Tanıyırdınız həmin şirkətləri? Qurban olum, siz nədən danışırsınız? Aha, bilirdiniz. Bu sualı elə bir səviyyədə verirsiniz ki. Valeh müəllim, xəbəriniz var idi, o şirkətlər prezidentin ailəsinə məxsusdur. Xanım, ayıb olsun sizə. Yox, yəni... Ayıb olsun sizə. Deyirsiniz ki, bilirəm... Çox özür istəyirəm, ayıb olsun sizə. Prezident? Yox, prezidentə nə xeyri var ki onun? Şirkət özü işlədir, özü aparır. Prezidentə nə xeyri var? Hər şeydən bir xəbər. Çovdar kənd sakinləri... Sıravı kəndlərinin təbii ki, belə düşünməsində qeyri-adi bir şey yoxdur. Amma bir nazirin özün belə ədəbsiz aparması jurnalistindən düşünürüzdür. Qızıl zavodunun açılışına gələcək prezidentin yolunu gözləyirlər. Ümid edirlər ki, prezidentlə görüşüb xarici şirkətlərin onlar üçün yaratdığı problemlər haqqında prezidenti xəbərdar edə biləcəklər. Bir 60-100 ailə yaşayır burada. Bizim prezidentimiz bilə biz burada yaşadığımızı bizə o vaxtı bıraxmayacaqlar onun yanında. Gələ. Dostlar, 21-ci əsr daha bu 18-19-cu əsr bu tarixi kadr deyil bunlar. Bu 21-ci əsrdə çəkilən kadrlardır. Bir elə bilərsiniz ki, bu 18-17-ci əsrlərdə çəkilibdir ki, nə vaxt insanlar belə bu qaydada
ne bileyim, torpağın altında yaşayırdılar, kömürada yaşayırdılar. Yok yok yok, bu kızıl, neft, gazla zengin olan bir ülkenin 21. əsridir dostlar. Sen de gelsin bizim burada vəziyyətimizle tanış olsun, görsün biz neler çektiğimizi. Allah kim verir? Allah düzeltme imkanım yoktur. Kesin adamım. İmkansız adamım. Bak görsünüz ne günleriz. Buraya gelin. Görün bütün dağınık yeri. Bak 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 bak. Buna bir şişe alıp salma. Benim gücüm çatmış. Bir tane bir şişe alalım. Bak bu bir yerlere salam çekilmesi. Bir dolanın. Bak vaziyetimize siz özünüz bakın. Özünüz görün. Bütün evler bak parça parça. Yarık yarık. Bak oranı sergeli. Şifre alma pulu imkanı yoktu. Bak bize kömmeyiz. Allah bir imkanımız yoktu. Çok çetin vaziyette. Çok çetin işler. Yavuz yalan Allah'a kalkına kav koyuruyor. Ne bir zulümle ki uşakları saklayan da damın altında. Evimiz bak çok pis vaziyette. Üstten yağış, su. Siz de dostlar, halkını, milletini seven bir prezidentin halkı böyle günde yaşayabilir mi? Olabilir mi ki senin evladın yağ içinde böyrek gibi süzsün? Milyardda sağa sola xəstəsin. Mənim də balam bu belə zülüm çəksin. Sizcə millətini sevən, xalqını sevən, dövlətini sevən, ən azı xalqın iradəsi ilə hakimiyyətə gələn və hakimiyyətdə ən azı xalqın iradəsinə uyğun qaldığını bilən, dərk edən bir hökmdarın vətəndaşı belə yaşaya bilərmi? Buna imkan verməlidir mi? Buna imkan verirsə, Azərbaycan xalqı belə səfarət içində yaşayırsa, onda onu idare edenler kimdir? Sonra kime xidmət edirlər? İlham Əliyev danışanda yazıcı yarıda böyle tez-tez çok sevir ki xalqa xidmətçi olun, xalqa nökər olun, neyin, hə? Öz darabı böyle üzəngi paraldatmaq üçün ay mən ay günümü orada keçirdim, burada keçirdim, buyurun. İlham Əliyev, növbəti ay günü mütləq burada keçirəsən, daşıyasən də. Qızıl üstündə yaşayan dilənçi ölkənin, dilənçi vətəndaşların evində gev keçirəsən. Kardon vurmuşuq evlərin aynalarına. Gönlünə vəziyyət edir. Divarların arasına əski salırıq ki, bəlkə küləyin qabağını. Evin içinə biz dayaq vurmuşuq ki, bu dayaq bəlkə qoymayaq üstümüzə uça. Azərbaycan hökuməti ilə ofşor şirkətlər arasında 30 il müddətinə imzalanmış sazişə əsasən 6 qızıl yatağı istismar olunacaq. 2012-ci ildən konsorsium Çovdar qızıl yatağının istismarına hazırlaşır. Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyin Qulu Bağırov bildirib ki, Çovdar qızıl yatağında 45 ton qızıl, 165 ton gümüş olduğu proqnozlaşdırılır. Bugünkü qiymətlərlə təkcə Çovdardan çıxarılacaq qızılın qiyməti 2 milyard yarım dolları ötür. Sazişə əsasən gəlirin yalnız 30% dövlətə çatır. 70% prezidentin qızlarının şirkəti daxil olmaqla konsorsiumundur. Çovdarların isə heç o 30%-dən pay alacaqlarına da ümidi yoxdur. Dostlar, bir baxın, bu qədər gəliri olan dövlət uşaq pulu vermir. Burak milləti Allahın umuduna kim necə yaşaya yaşasın? Kim necə bazar ilə yaşasın? Ölkədə dərəbəliydi. Birinci ildə qardaşım müharibədə olub, indiki müharibədə də oğlum olub. Nədən ötürü qoruyurlar torpağı ki, qoy anamız, valideynimiz dolansın. Onlardan ötürü ki, villa tikənlərdən ötürü qoruyurlar torpağı. Villalar var, geçsinlər, öydə otursunlar, qoy biz də malımızı o tərəf dolanaq da, nə ilə dolanır. Qırılırıq, biz. Mən ət tapmıram, millən ət yemirəm. Nazirlərin qoyununu gətirib otarırlar. Nazir 10.000 pul alır. Mən 10 qəpik pul almıram. Niyə nazirin qoyunu otur? Qoy kəsçə anası dolansın. Bircə dənəsi gedib torpaq qoruyurmu? Gəlib kreslərə oturub yeyib içib bizi döyüş qırır. Görürüz, bir kətdən 10 dənə şəhid var. Kimdən ötürü gedib canlarını torpaqda qoyublar? Varırlar yesin içsi. Mənim özümün qardaşım da veteran. Atam da veterandı, oğlum da veterandı. Torpağı nə səbəbə qoruyub? Bunlardan ötürü qoruyub ki, 5-6 dənə kəndə əcdaha bıraxdılar. Onlar saxsın gitsin, ben kadın hala işləmirəm, 60 yaşım var. Nə pensiya vermir, nə məl saxlama, əkin eləmə, biçin eləmə, bənə ilə dolanaq biz. Harar yararlı torpaqdır, prokurul bulağı bizim torpaqdır, satıblar. Buranı da satmağa çalışır, cəhamat
döyür aparır, uşaqlarımızı dillənən kimi döyür aparır, kepezə doldurur. Qanundur bu. Cəmat qalmışıq çıxılmaz bir vəziyyətdə. Bilmirsən hara gedəsən, kimə deyəsən dərdini, nə cür eləyəsən. Belə Allahsızlıq olmaz. Mən müharibə iştirakçıyam. Vətən, millət qorumağı adı gələndə bizi kimi kasıb küsubu aparırlar müharibəyə. Amma halbuki torpaqdan istifadəyə gələndə tutub basırlar içəri. Haqna haq cərimə yazırlar, döyürlər. Belə ədalət, belə qanun ola. Budur bax rencirimdir. Mənim qavırqama zədə salıb. Mən xeyir ola. Nəyə görə? Mən nə iş tutmuşam? Mən nə işə xoram? Mən qumarbazam? Mən nəfsiyəm qardaş? Mən niyə aparıb döyməlidirlər? Əlavə olaraq bir məni yox. Bu hadisə dəfələrlə olmuşdu. Kənd sakinlərinin bir neçəsində təhmana yox. Hamısı orta da bilərsiniz. Burada nə deyiriksə, Allaha and olsun, hamısı həqiqətdir. Hamısı həqiqətdir, heç bir şey yalan deyil. Birini qohumu bir yerdə işləyir, gedib gələni anar duran deyirlər, sən qohumu işdən çıxarlayır. Biri bir yerdə işləyir, özü də nə vəzifəsində işləyir, yarısı xadiməsi, süpürgəsi, axıranı. Əbəd, bax uşağı, vicdanınız budurmu, ədalətiniz budurmu, qanun. Birini qohumu bir yerdə işləyir, gedib gələni anar duran deyirlər, sən qohumu işdən çıxarlayır. Biri bir yerdə işləyir, özü də nə vəzifəsində işləyir, yarısı xadiməsi, süpürgəsi, axıranı. Əbəd, bax uşağı, vicdanınız budurmu, ədalətiniz budurmu, qanununuz budurmu, havada kim belə zulümlə yaşayacaq. Da bizim itirəsə heç nəyimiz qalmıyor. Mənim qardaşım bu vətən uğrunda şəhid olur. Ağrov eşkin mənim qardaşım şəhiddir. Mən hədə qorxu gəlməklə nağaracaqlar. Mən öldürməklə onun hamımız öləcəkdən əvvəl axı. Bu işin havada kim belə olacaq. Yağlayıram ki, mənim uşağımın nədir günah? Gecə saat 2-də aparıblar, ey müharibə. İndi bu torpaqda haqqı yoxdur mənim oğlumun. Yoxdur haqqı oğlumun. Aparacaq deyə məhlənizdən avtomat çıxacaq, cibinizdən nə işə çıxacaq. Nə bilim, kiminsə dadəsi, anası, yüngül bu xadimətçilik, nökərçilik, hamballıq işində dahi 250-300 manata hədəlirlər onları işdən çıxardacaq. Gəpər biri var orada, otağı göstərir, deyə sizi aparırıq bu otağı, orada sizi bir-bir belə-belə eləyəcək. Yəni bilirsiniz, üzr istəyirəm anamızdan, analarımızdan, yəni açıq ifadə eləmək olmur. Biz nə qarmışıq sizi belə eləyək, anana sataşmışam, bacına sataşmışam, biz nə uğraşdıq sahibiyik ki, siz bizə elə şeyləri təklif eləyirsiniz. Hansı ki, kişiyə yaraşmayan ifadələr bizim üzümüzə çəkirlər ki, sizi kalvarınızı çəkib belə-belə eləyəcək, yenə üzr istəyirəm dönə-dönə hamıdan. Biz yəni elə şeyə qadir oğlanlarıq, sən mən orada nəsə eləyə bilərsən, gələcək üçün başını qoyacaq, pısağın baltanın altına, püsür, bir cinayətkar da buradan yarandı. Özünüz buna ucu adamı vadar eləyirsiniz, məcbur eləyirsiniz. Abudur dostlar, xalqı son nəticədə gətirib məhz o məqama çatdıracaqlar ki, başını qoyacaqdır kötün üstünə, kəsəcək. Bəli, proses gedir ora. Azərbaycanı bugün idarə edənlər, ya qəstdənmi, ya bilməyənəkdən, qanmamazlıqdan xalqın səbir kəsasını daşdırırlar. Xalqın səbir kəsasının daşma anı yaxınlaşır.